Allah Muhammədə xatir yaradıbdır bəşəri. Dil gərək vəsb eləyə, məsum 14 nəfəri. Öncə Peyğəmbərimiz Haqqa bizi dəvət edib, bizə nümunə olub, Allaha itayət edib. Bir zamanlar hətta məcbur olub, hicrət edib. O zamandan bizə təqvim olub hicrin qəməri. Allah Muhammədə xatir yaradıbdır bəşəri. Dil gərək vəsb eləyə, məsum 14 nəfəri. Xanım Zəhra anamız Allahın adını anıb, din yolunda çox cəfa çəkib, cavan ikən qocalıb. Həyatı boyunca ondan həmişə razı qalıb. Allah həm atası, həm övladı, həm də əri Allah Muhammədə xatir yaradıbdır bəşəri. Dil gərək vəsb eləyə, məsum 14 nəfəri. Həzrət Əli nəyi qəbul eləyib din buyurub, Peyğəmbər onu Əmir Əl-Mumin buyurub. Baxıb elminə heyran olub və onun üçün buyurub, Əli elmin qapısı, mənəm elmin şəhəri. Allah Muhammədə xatir yaradıbdır bəşəri. Dil gərək vəsb eləyə, məsum 14 nəfəri. İmam Həsən Rəsul-i Əkrəmdən bəhrələnib, əcəl atı onun üçün daha tez yəhərlənib. Qovuşub şəhadətə, öz evində zəhərlənib. Zalimin zülmü ilə qana dönübdür cigəri. Allah Muhammədə xatir yaradıbdır bəşəri. Dil gərək vəsb eləyə, məsum 14 nəfəri. İmam Hüseyn ağamız İmam Seyyidi Şuhəda bütün bəşəriyyətin ehtiyacı var bu ada. Nəyi var Kərbəlada, Allah üçün verdi fəda. Özülvi şəhadəti ilə qazanıbdır zəfəri. Allah Muhammədə xatir yaradıbdır bəşəri. Dil gərək vəsb eləyə, məsum 14 nəfəri. Allah Muhammədə xatir yaradıbdır bəşəri. Dil gərək vəsb eləyə, məsum 14 nəfəri. Dil gərək vəsb eləyə, məsum 14 nəfəri.